Alimlər okeanların bəşəriyətə verdiyi gözlənəz faydaları açıqlayıblar. Hidrasverin insanları ölümcül patogenlərdən qorudduğu ortaya çıxıb. Bunu mütəxəssislər Hollandiyalı tədqiqatçıların tapıntılarına istinad edərək söyləyiblər. Mütəxəssislər suyun tərkibindəki virusların dəniz süngərləri tərəfindən udulduğunu müəyyənləşdiriblər. Beləliklə bu çoxhüceyrəli heyvanlar filtr rolunu oynayır, mayeni təmizləyirlər. Eksperimentin nəticələrinə görə okean sakinləri su həvzələrində patogenlərin 94% vaznı istehlak edirlər. Bunun üçün yalnız 3 üç saat gedir. Lakin yaxın 10 illiklərdə hidrosfer qoruyucu xüsusiyyətini itirə bilər. Bunun səbəbi antropogenin təsiridir. İnsan fəaliyyətləri okeanlara çox sayda çirkləndirici maddə buraxır və bir çox dəniz sakinlərini öldürür. COVID-19 pandemiyası dövründə vəziyyət pisləşib. İnsanlar çox sayda fərdi qoruma vasitələrindən istifadə etməyə başlayıblar ki, bu da hara gəldi atılır. Bu planetimizin soyevsələrinə milyardlarla istifadə edilən birdəfəlik maskaların daxil olmasına gətirib çıxarır.